Yaşad Fondu tərəfindən şəhidlərimizin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi ilə bağlı işlər davam etdirilir. Şəhid Şamil Hüseynlinin atası Novruz Hüseynovun, şəhid Cəsarət Səfərovun anası Nuriyə Səfərovanın, şəhid Məhəmməd Səmədovun qardaşı Bəylər Səmədovun, şəhid Zəbiullah Məmmədovun anası Aynurə Məmmədovanın əməliyyat xərcləri fond tərəfindən qarşılanıb. Müvafiq müayinə və müalicə tədbirləri davam etdirilir. Xatırladaq ki, Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə Yaşad Qovaz portalı istifadəyə verilib. Bundan başqa fondun 81 10 çağrı mərkəzi də fəaliyyət göstərir.